Selamun Aleyküm ve Rahmetullah. Aleyküm salam. Şeyh, xavariclər deyir ki, yəni biz sələflər onları ittiham etdikdə ki, onlar cahil müsəlmanları şirk etdiklərinə görə dərhal təkfir edirlər qeyri-şərtsiz. Və biz deyirik ki, siz təkfir etdikdən sonra siz onların canını, malını, qanını halal görürsünüz. Onlar deyir ki, bu belə deyil, biz hakimə tərk eləyirik. Və bizlə müqayisə edirlər ki, məyər siz ateistləri kafir görmürsünüz? Əgər kafir görürsünüzsə, deməli siz də onların malını, canını, qanını halal görürsünüz. Bu şübhəyə nə cavab verərdiniz? Bilirsiniz, bunu savadsız adam deyər. Uşaq deyər, çıtdan, ya kimsə. Gör nəyi gətirir. Bəli, biz deyirik ki, biz sələflər təkfir eləyəndə təkfirdən sonra məsələlər var. Bəli, birinci hakim yox. Birinci, əgər döyüş getsə, bəli, onlar artıq mallalı halaldır. O mənada. Çünki necə ki, Peyğəmbər sallallahu aleyhi ve sellem deyir, kim şəhadəti desə, onun canı, malı, namusu haramdır. Aydındır. Deməli, deməyən, əks mənası halaldır. Lakin halal olmağın qaydaları var. Nə vaxt, məsələn, döyüşdə. O da belə deyil, məsələn, hakim var, qeyri-müsəlmanlar var, onların hamısı hər şey halaldır, hələ şey yoxdur. O, yəni döyüşdə. Lakin bu bir dənə buna aid deyil axı, təkfir. Amma başqa məsələlər də var, hansı ki, hakimsiz təkfir edəndən sonra tətbiq olunur bəzi şeylər. Məsələn, tutaq ki, ailədir, kafir oldu. Qadın, məsələn, kafir deyil, məsələn. Onlar ayrılmalıdırlar. Aydındır, buna hakim lazımdır, yox. Və ya, məsələn, tutaq ki, ölsə, ata kafirdir, övladına heç də düşmür mirasdan. Buna hakimiyyət deyil. Yəni, orada belə şeylər var. Yəni, bir dənə o məhdud məsələ deyil ki, orada çox məsələlər var ki, sən əgər adamı təkfir eləsən, ondan sonra məsələlər çıxır ortaya. Onlarla müamilə məsələsi, onlarla qəbirstanlıq məsələsi və s. və s. Cənazə məsələləri və s. Bir dənə onunla bitmir söhbət. Onlarla birinci başlamamaq salam. O sadəcə Allahdır. Allahdır ki, biz demirik ki, onlar bilirsiniz, onlar bu cür çıxışlarını, onlar təkfiri belə rahatlaşdırmaq istəyirlər. Gözəl don geydirirlər ki, biz təkfir eləyirik, biz təkfir eləyirik və salam. Yəni demirik ki, malın zadı halaldır, demirik onu. Necə yəni, o da təkfirçilər. İndi ola bilər, bilirsiniz, burada bir məsələ də var da. Biz bu məsələdən danışırıq, geniş danışmalıyıq. Təkfirçilər neçə növdür? Məsələn, biz şahid olmuşuq ki, məsələn, adamdır, dəstədir, ola birinci razboy, yəni quldurluğu halal görürlər, yəni gəlib bir yanı soymaq. Məsələn, nə qədər olub ki, belə, məsələn, təkfir fikirlərindədir, gediblər öz yaxınlarının giriblər evlərinə, soyublar onları. Mallarını halal görüblər. İndi bu ola bilər, indi yüngül o və ya o bəzilədir, yaxşı təkfirçi və s. Yaxşı təkfirçi, yoxsa necə deyir? Yaxşı xavaric, Ola bilər, biraz yüngüllərindəndir, o belə don geydirir. Deyir, qardaş, nə deyirsən? Biz sadəcə təkfir edirik də və salam. Amma demirik ki, malın zadı halaldır. Siz alladıcıdır da, o alladıcı üslublardır. Onlar publikaya birinci cəmaata belə göstərmək istəyirlər, təqdim eləmək istəyirlər. Amma indi bilən bilir, axı onlar kimdir? Onların fikirləri nədir? Hardan gəlir? Nəyə istinad edir? Hara aparır? Biz indi biraz onlar belə şeylərdən başımız çıxır. Amma avam cəmaat kütlə, hələ deyir, o sadəcə elə təqdim eləmək istəyir ki, görkün nə var, təkfirdir, biz təkfir eləyib, vəssalam. Təkfir eləyib, yanmışıq, vəssalam. Təkfir özü böyük günahlardandır. Əgər o kafir deyilsə, Peyğəmbər sallallahu aleyhi ve sellem deyir, əgər sən birinə təkfir eləsən, əgər o kafir deyilsə, o qayıdır sənin özüvə. Özədir müsəlman qardaşı var. Yəni, böyük problemlərdən biri nədir, qardaşlar? Bu təkfirçilər, onlar müsəlmanları təkfir eləyir. Yəni, biz onları kafirləri təkfir etdiyinə görə heç də deməzdik. Aydındır. Biz nə üçün onları təkfirdə tənqid eləyirik, deyirik, zəlalət əhlidirlər, səhvdirlər, şeytan yolundadılar. Onlardan çəkindiririk. Ne üçün? Çünki onlar müsəlmanları təkfir eləyir. Özü də nə ki, namaz qılmayanları? Namaz qılmaya bəhanədir. Namaz qılanları da. Ona görə məsələ heç də belə deyil. Sadəcə o, görürsünüz özünüz bu fətrədən sonra
belə göbələk kimi çıxdılar. Başladılar fikir söyləməyə. Yaxşıdır, danışın, hə. Danışın. Hə. Onlar açdılar özlərini. Hə. Belə təqdim eləmək istəyir ki, o, ki biz təkfir elədik və salam. Yəni, öyle bir ki, təkfir eləyib, buna iş bitdi. Kütləyə hələ təqdim eləmək istəyir. Kütlədən indi kim ki, avamdır, deyir, doğrudan, deyirsən, biz bunlara qarşı zülm eləyirik. Hələ təqdim eləmək istəyirlər. Alladıcı üslubdur. Amma biz bilirik axı, onlar kimdir, nədirlər, hardan gəlir və hara aparır və s. Budur məsələ, salam. Sadəcə, bilirsiniz, hər adama qulaq asmayın. Hər saat çıxıb cıtdan mıtdanlar, biri çıxırlar, deyir, mən filan rayondayam, biri deyir, mən filan rayondanam. Elə təqdim eləmişsilər, deyir, sufilər də o, müasir enolo. Enololar. Çıxır, özlərini belə göstərmişlər ki, bunlar hər yanda var. Heç nə, boş şeylər damısı. Cavan uşaqlardır, sufilərdir, məzhəb arxasında gizlənib və salam. Hələ kütlə arasında sadəcə şübhə atırlar və salam. Aydındır. Buyurun. Allah razı olsun.